əlinizdə səlahiyyət olsa, efirdən, telekanallardan hansı formada olan verilişləri qoymarsınız yayımlamağa? Qoymaq yayımlamağa, hansı ki o şov o verilişlər var, hansı ki o, nə bilim, o oxuyanlar çıxır, o bir-birinə reklam edirlər, bax mən onu qoymaram. Nəyi bəyənmirsiniz oxuyanlardan? Oxuyanlardan çünki onlar lişin söhbətlər edirlər orada, başa düşürsən, onlar onu, düzü. Bəs əvəzində kimi gətirərdiniz verilişlərə, kimləri çağırardınız? Aksiyonlu verilişləri, nə bilim, tərbiyəli söhbətləri, belə bir söhbətləri qoyar. Düzünü desəm hal-hazırda Azərbaycandan söhbət gedirsə, Azərbaycan verilişlərinin çoxsunu. Bəs hansı tipdə olan? Məsələn, sırf yeməyə aid olan verilişləri. Bəs sizcə hansı tipdə olan verilişlərə ehtiyac var? Daha çox... Abrazovaniya, yəni elmə aid olan verilişlərdir. Çox sağ ol. Çünki millətin haradasa mən belə başa düşürəm ki, psixologiyasında biraz problem var. Mən əgər elə bir səlahiyyətim olsaydı, çalışardım ki, 5-5 verilişin kanallardan uzaqlaşdırım. Çünki cəmiyyətə uyğun deyil də, 15-16 yaşlı qızlara elçi falan gəlirlər, yaxşı deyil. Əlinizdə səlahiyyət olsa, efirdən hansı tipdə olan verilişləri çıxartmaq istəyərdiniz? Allah, əlimdə səlahiyyət olsa, hamısını çıxardım, çünki birinin bir qəpili mənası yoxdur. Bəs hansı tipdə olan verilişləri gətirərdiniz? Nə bilim, cəmiyyətə bir xeyri olan, yəni gənclərə əhval ruhi verən, yəni nəyəsə bir həvəsləndiricilik bir şey olsun da, vətənə sevdiyi vaxt, nəyəsə bir şey. Nə mənasıdır, çox mənasıdır indiki verilişlər. Valla, əlimdə səlahiyyət olsa, o ayıb efirlər nə deyirlər, proqramları salmaram proqrama. İmtihazım mədəni dətlər var ki, işlər var, o salaram, məsələn, mədəni adamlar, mədəni işlər, birinci işlər, tay, nə deyim mənim, ondan artıq. Ondan artıq yox, nə danışmamışam, mütəzə yenə deyirəm sənə. O, mədəniyyətə fikir verərdim, mədəniyyəti tərəflər olardım. Evli proqramlarını 100% çıxardardım, çünki yəni mənası bir şeydir. Evli proqramlarına əlavə, yəni toyxana verilişlərini çıxardardım. Çünki efirdə bu dəqiqə, əsasən Space-in efirində elə verilişlər var ki, yəni milli matəm günümüz olur, elə olur şəhid veririk. Yəni onlar vecinəbəl alınır, orada toyxana kəsirdilər və bunun kanaldan əlavə, ora gələn insanlarda da mən daha çox günah görürəm. Yəni əlimdə belə bir səlahiyyət olsaydı, o toyxana tipli verilişlərin hamısını rədd edərdim. Xəzər TV-də yayımlanan 5-5 verilişində elçilik proqramı vardı, görmüşsən, Zaharov. Ha, Zaharov, səviyyəsiz. 15 yaşda qızı elçilik edir. O, biz sizin necədir? Reyting xatirinə o insan artıq şəxsiyyətini satır. Yəni, şəxsiyyətsiz bir insan haqqında da yəni, nəsə demək istəmirəm mən. Evlilik verilişləri. Başqa? Evli verilişi yoxdur. Çox biznes xəbərlərini. Bəs hansıları yerdə gətirərdiniz? İnformasiya tipli xəbərlər. Elmi verilişləri çıxardar. Nəşinə coğrafiyyəsində tipli bütün verilişləri çıxardardım. Mənim əlimdə səlahiyyət olsa, mən Zavrın verilişini çıxardardım, 5-5 verilişini. Niyə? Çünki orada düzgün məsələlərlə, necə deyim səhəc, uyğun bir gəlməyən bir şeylər olur. Nə olur ki? Yaxınlarda gördüm, orada 13-15 yaşda qıza elçi gedirlər. Hər rayonlarda da geybirlər. Yəni düzgün deyil də o, belə deyək. 15 yaşında qız heç özünü tanımır. Ona düzgün deyil, ona ailə həyatı qurmaq. Mən budur. Mən 5-5 verilişini çıxardardım. Niyə? Çünki orada bu yaxınlarda baxdım, 15 yaşlı qızı elçi gedirlər. Belə normal kimi mən onu qarşılamıram. Sizə günahkar kimdir belə bir proqramın ərsəyə gəlməsində? Onun necə ki, yəni ki, valideynlər... Kimin ideyasıdır bu, belə bir şey yaransın, verilişi yaransın? Əlinizdə səlahiyyət olsa, efirdən hansı tipdə olan verilişləri ayırardınız? Zar müəllimi verilişlərini yığışdırardım, ən birinci. Demək olar ki, bütün Azərbaycan verilişlərini yığışdıram, çünki hamısı mənasızdır, heç kim baxmır. Bir dənə, nə biləm, düzən müəllim verilişi olur. Zar müəllim deyil, sizə müəllimin hazırladığı verilişi də pis olur. Pis yolu çox süynidir, xoşum gəlmir. Bəs hansı tipdə verilişlərə ehtiyac var? Məsəl üçün də qlobal problemlər olsun, nə bilim, təhsillər, məncə təhsil ayrılan verilişə daha çox olmaq.